Saxta rayonunda 22986 hektarda taxıl əkilibdi. 11771 hektarı buğda, 5254 hektarı arpadır. Arpa bu günə kimi piçinin 80% piçilibdi. Buğda piçininə də start verilibdi. Hal-hazırda çəkiliş apardığımız fermer özəl toxumçu Cara Gəneyevin sahəsidir. Kənd təsərrüfat nazirliyinin xətti ilə elit alınmış bura səpimlə əkilmiş taxıl Hal-hazırda 60 sentener məhsul burdan gözlənilir. 35 kombaynla saatlı e, fermerlərinin təsərrüfatlarında 35 kombaynla biz də təmsil edirik. E, Kombaynlarımız hal-hazırda gördüyünüz kimi taxıl biçinə ilə məşğuldur. Bugünkü günə qədər 70-80 faiz rayon üzrə e, arpa biçini yekunlaşıb, hal-hazırda da buğda biçinə də başlanılıb. 135 hektar toxumluq buğda kəmişik. Onun 35 hektarında buğda biçində surat vermişik. Taxılımız da bir qane edici, yəni toxumluq toxumlarımız yaxşıdır, əkində, biçində suyu vaxtı vaxtında vermişik, azotunu vaxtı vaxtında vermişik. Ona görə də məhsulumuz bir boldu. Hal-hazırda bu gün biçdiyimiz məhsul 60 santimetrdir. Yəni 60 santimetrli məhsul götürürüz biz.